Roche Life'ın toyundayım. Konaklarımızdan biri. Roche Life'ın sağlık dostu. Selamun aleyküm. Roche Life evlenir. Türkler demişler. Ölsem de değil kam yemerim. Roche Life evlenir. Gelin onun toyuna. Roşan kardeşi. Kaya nete yazırsın? 300 lira. 300. 300 yazırız. Bak toyumuzda kaytarmaya. Ne 50 mafulum? Oyumuzda kaytar mı ya? Sana söyledim bu karı içme. Ülük olacaksın. Rahip. Kim geldi ya? Bu kadar insan. Dur ki toya pul sanmadan gidebilir. Zarfet eder. Boyda da şov eylemez. Karoçi, indi sana iştirem bir. Dündüzün öz salansı var. İştirem bir. İstirem Çingiz Pehlivan burada bir tane size mühteşem bir tane. Karşımız stolda oturup ben toy alıp çıkıp içip gelesem yani. Bundan sonra bir soru. Ben adamıma oturabilirsin. Foyada görsünüm. Aşır Nami bizim bardaşları çok sağ olsun. Ben de görüştürüm. Bir tane mesele var ki hara gelirim ancak onu savaşırlar ki Rahid Hamidli Muhammed hansı güçlüdür? Adam dedi ki kanka toy şova çevir. Hadi. Üçüz mapul salmış yok bu ya Rahid'le. 600 mapul edin. 600 mapul edin. Gel bize burada foyada anda çayçısı. Bu ne demek? Ben ömrümde böyle pes pantolonlu kolar görmemişim. Niye cep oynamışsın? Çok karşılıklı. Gel buraya Muhammed. Ama bir tane Muha desin. Muhammed. 20.000 çizerdi. 20.000 bana. Ama şahitti. 20.000 bana. Muhammed ne yakından zahmet olmasa. Muhammed. Ben Rahim. Şu burada testiklendim.
Açmalıyor. Ben bunları bir aralıkla bilmiyorum. Muhammed'e zeng edilen bir kaçtayım. Rahide zeng edilen bir iki al hazırda steroid istifade edeyim. Ona göre de... Buradasınız. Kaçtı yok. Okey, Rai. Ne oldu? Rai, Muhammed'e ver onunla dövüşü. Geçirdiysen geçirdin. Olacak inşallah. Ben için ben sağlamışım. Şov. Aziz dostlar, hal-hazırda Roche Life'ın toyundayıq. Baxın, çaydan başqa toyda heç nə yoxdur. Fərq sən nə deyirsən? Qardaş, yanında 300 maqul salmış getdim. Heç nə yox. Bu çayla bizə Allah'da yediyik, qardaş. Belə çıxsınız, pulsa salmıyorsun. Salgın pulsa dalıyorsun, sizi yiyeceğim. Ben yedim yavrusunu. Bu da Roche Life'ın doğma qardaşıdır. Mənə zalov götürürlər, qardaş. Bəyə oraya uşaqlar. Zalov gedirəm, yani, bura. Canım cəsədim də yoxdur, maşallah. Birazdan. Roche Life'ı uğrayacaq. Orhan, Roche Life'ı tutmaq sənlik. Mütləq. Oğuraya biləcəksin. Mən yuxum gələcək burada. Şirinliyi sən verəsən. Mən nə edəcəm bəs? Mən də video çəkdim. Deyəsən bu toy özü bir dar eləmə olardı, ha? Həqiqətən də bir aparıcının, bir blogerin toyunda çox zəif iştirak edirsiniz. Maşallah burada hamı tanınmış simadır. Ad çəkim. Yəni, nə bilim, Rahidi burada, Zevsi burada, Joncu burada, Orxanı burada, Mirisi burada, Arif, Qazimiz Cəmal, Alxaslı, Qarabağ. Əlilər Zeymətliyin sədri, qardaşımız, hamımız burada bir zəif iştirak edirsiniz. İndi mən bəyəm deyə oturmuşam yerimdə, siz niyə bilirsiniz? Sevmirsinizsə məni, onu da burada niyə bilirsiniz? Sevirsiniz, sizə göstərin də sevgisi. Vallahi deyəm, incirəm sizlə. Tülin, gəl bəlkə sən bunları qızışdırdın, gəl buraya. Burada güclü olanlar var da, Rahid necə sən? Sonra... Əbrəm. Məsəl üçün, Rahid qardaşımızdır, Zevsdir, bunlar öz sahələri var idman sahəsində. Sadəcə olaraq, mən burada bir kiçik bir hərəkət göstərmək istəyirəm. Elə belə adi bir kartdır, yəni kartı skotçlamışam. İstərdim ki, kimsə gəlib baxmaq istəyirsə, gəlsin baxsın, yəni həqiqətdir, həqiqətdir. Yox, qolu gücdür, yox, burada hər kəsin gücü var. Sadəcə olaraq baxmaq üçün özünüz götürün. Cırmağı cəhd edə bilər. Basır yenə, basır. Nə gəlir danışırsın? Şimdi belə də 200 min abunə qalıyım. 200 min abunə qalıyım. Həqsa gələn danışırsın. 100 min yox. Heç olmaz. Azərbaycan bir nömrə YouTuberi kimdir? Mənəm, Azərbaycan bir nömrə YouTuberi. Azərbaycan bir nömrə YouTuberi, qardaşım. Roche Life. Kimsin? Roche Life. Roche Life! Bir şey demək sözü xəbəri yoxdur. YouTube-da da mənə ad çıxıbdır, bayaq sən dedim, Roche Life-ı məsələn almışam. Roche Life kanalımı alıb əlinə, xəbəri yoxdur. Xəbəri yoxdur. O çəkmir, o. Sumqayta baskın olub elə. Üçüz.
Ay yoksun. Ben 100 yazdım. Ferit, bura yazabilir hem Azerbaycan bir numara YouTuber'i. 100%. Ben hoş değilim, ben ama akıl. Hoş en akırızdan birincidir. Bari gelen. En akırızdan birinci YouTuber. Hoş lan bir bak. Güleş mi sen Ferit? 50. Diyanma. Yok indi niye terler mi sen? Güleş. Yaz gün ucun olsun, sayfan uğurlansın. Adam ol. Adam ol yazdım. Başka ne yazdın? Cedri kardeş. Ben bitti demeden hiç yapmıyoruz. Allah seni hoşbaxt eləsin. Demir tutsan alıb, Pərvin. Rozun toyunda. Rahil. Kim gedir yanında? Bu qədər içəndə. Daha hələ gəlir.